Artıq Ramazan ayının astanasındayıq. Rusiyanın paytaxtı Moskva şəhərində yaşayan müsəlmanlar Allahın rəhmət ayı olan Ramazan ayını səbirsizliklə gözləyib və onun görüşünə tələsirlər. Ramazan ayı Rusiya müsəlmanlarına xoşbəxtlik və sevinç bəxş edir. Mübarək Ramazan ayının astanasındayıq. Bu ay başqa aylar kimi deyildir. Bu ay xeyir və bərəkət dolu, Allahın mərhəmət qapılarının açıldığı bir aydır. Peyğəmbər sallallahu aleyhi ve sellem Ramazan ayının gəlişi münasibətilə öz sahabələrini müjdələyən, bu ayda mərhəmət və cənnət qapılarının açılmasını, cəhənnəm qapıların və şeytanların bağlanmasını xatırladar və belə deyərdi. Ramazanın ilk gecəsində cənnətin qapıları açılar və heç bir qapısı bağlanmaz. Cəhənnəmin qapıları isə bağlanar və heç bir qapısı açıq qalmaz. Həmçinin, şeytanlar da qapanarlar. Bir çağırışda belə deyər, ey xeyir istəyən kimsə, buyur, ey şər istəyən kimsə, geri çəkil. Hər gecə Allah Taala cəhənnəmdən kimləri isə xilas edər. Ramazan ayını bütün dünya müsəlmanları böyük məhəbbət və hörmətlə qarşılayır. Müsəlman ümmətinin bir hissəsi sayılan Rusiya müsəlmanları da Ramazan ayına hazırlıq görürlər. Bismillahirrahmanirrahim. Hər şeydən öncə, mən bütün dünya müsəlmanlarını, o cümlədən İran İslam Respublikasında yaşayan müsəlman bacı və qardaşlarımı, müqəddəs Ramazan ayının başlanması ilə səmimi qəlbdən təbrik edirəm. Onlara səadət və sağlamlıq arzu edirəm. Bütün dünyada olduğu kimi, Rusiyada da müsəlmanlar Ramazan ayının gəlişinə hazırlaşırlar. Hamımız bilirik ki, bu mübarək ayda insanın təkcə mədəsi yox, həmçinin ağlı, ürəyi və cisminin digər üzvləri də pəhriz saxlamalıdır. Pis sözlərdən, pis hərəkətlərdən özümüzü qorumalıyıq. Ramazan həm də müqəddəs Qurani Kərimin nazil olduğu aydır. Məhz buna görə də müsəlmanlar bu ayda müqəddəs yazıya daha çox müraciət etməlidirlər. Biz Rusiyalı müsəlmanlar artıq Ramazan ayını qarşılamağa başlamışıq. Məscidlərimizdə artıq Ramazan əhval-ruhiyyəti yaşayır. Müsəlmanların yaşadıqları kənd və qəsəbələrdə iftar süfrələrinin, ehsan məscidlərinin verilməsi artıq başlanacaq. Bu iftar məclislərinə insanlar öz yaxın qohumlarını, qonşularını dəvət edirlər. Ramazan ayı boyunca çoxlu sayda sosial əhəmiyyətli tədbirlər də keçirəcək. Ramazan ayında Rusiyada məscidlərdəki gediş-gəliş başqa aylara nisbətən çoxalır. Müsəlmanlar namazlarını qıldıqdan sonra birlikdə və ayrı-ayrılıqda çoxlu Quran oxuyurlar. Zikir və ibadətlə məşğul olarlar. Məscidlərin ən izdihamlı zamanı isə Qədir gecəsinin qarşılamaq niyyəti ilə keçirilən əhya gecələrində baş verir. Mübarək Ramazan ayı əlbəttə müsəlmanlar arasında həmişə çox gözəl əhval-ruhiyyədə qarşılanır. Çünki başa düşən müsəlmanlar, dərk edən müsəlmanlar bilirlər ki, bu Allah ayında Allaha yaxınlaşmaq üçün, bağışlanmaq üçün, Allaha yaxınlaşmaq üçün Allah Taalanın ən böyük fürsətlərindəndir və feyz vasitəsidir. Və necə ki, Peyğəmbər sallallahu aleyhi və ali mübarək Şəbaniyyə xütbəsində buyurdu ki, İnnə şəqiyyə mən xurmə qufranə Allah fi adə şəhər. Həqiqətən bədbəxt o kəslərdir ki, bu ayda, Ramazan ayında, Allah ayında Allahın bağışlanmasından məhrum olsunlar. Amma qaldı ki, hansı əməllər var ki, insan o əməllər vasitəsi ilə özün hazırlasın Ramazan ayına və yaxud Ramazan ayında həqiqətən də ruhanilərə çevrilsin, öz ruhun paklaya bilsin oruc vasitəsi ilə. Əlbəttə, bunun birinci başlıca məsələ günahlardan, haramlardan çəkinməkdir. Necə ki, İmam Rıza əleyhissalamın buyurduğu kimi, əgər bir insan oruc tutanda, təkcə onun qarnı oruc tutmamalıdır. Onun gözləri də oruc tutmalıdır, onun qulaqları da oruc tutmalıdır və onun dili də oruc tutmalıdır. İlahi rəhmət ayında müsəlmanların sıx yaşadığı Rusiya şəhərində geniş iftar süfrələri açılır. Bu iftar süfrələrində istənilən insan öz iftarını açır. İftar süfrələrini təşkil edən qeyri-hökumət və dini təşkilatlar bu süfrələrdə əsasən kimsəsiz və fəqir insanların iştirak etməsinə çalışırlar. Həmçinin uşaq evləri, qocalar evi, xəstəxanalarda iftar süfrələri təşkil olunur. Hər şeydən əvvəl bütün dünya müsəlmanları qarşıdan gələn mübarək Ramazan ayı münasibəti ilə təbrik edirəm.
Aziz Peygamberimiz buyurur ki, Rəcab Allah'ın Şaban mənim və Ramazan ayı isə mənim ümmətimin ayıdır. Mübarək Ramazan ayı Aziz Peygamberimizin Şaban ayının son cümləsində buyurdu xütbəyə əsasən Allah'ın ayı sayılan Şəhrullah Peygamber salavatlı xütbəsində buyurur ki, bu Şəhrullahdır və onun günləri bütün ilin bütün günlərindən üstündür. Peygamber salavatlı buyurur ki, bu ayda çəkdiyiniz nəfəslər Allah'ı təsbih eləyir və yuxunuz ibadat sayılır. Bütün əməlləriniz qəbul olunur. Ona görə də bu mübarək ayda Rəcəb ayı və Şaban ayı mübarək Ramazan ayı üçün bir müqəddimə idi. Müsəlmanlar əsl həqiqətdə bu iki ay ərəfəsində Ramazan ayına hazır olublar. Ramazan ayı bağışlanmaq ayıdır. Həm də Peyğəmbər sələvatullah buyurur ki, əs-savmu cunnatun minənnar. Yəni oruç tutmaq cəhənnəm ateşi müqabilində bir sipərdir. Bildiyiniz kimi 1982-ci ildə İmam Xumeyni rəhmətullah əleyh mübarək Ramazan ayının axırıncı cümə gününü Quds günü kimi, Fələstin xalqı ilə həmrəyli günü kimi elan edib. Yəni bu mübarək Ramazan ayında həm də bütün müsəlmanlar özünü bu gün üçün hazırlamalıdırlar ki, zülmkarlara qarşı, siyanistlərə qarşı vəhdətləri olsun, birlikləri olsun ki və mübarək Ramazan ayının axırıncı cümə günündə bütün azadlıq sevərlər insanlar kimi o zülmə qarşı öz etirazını bildirsinlər. Allah, Subhanallah, Allah, Allah, Velhamdülillah. Bəli, dünyanın hər bir yerində müsəlmanlar məscidlərdə iştirak edirlər. Ehsan süfrələri, iftar süfrələri, xeyrat hər yerdə açılır və bu bərəkətli ayın məhəbbətindən, səfasından, səmimiyyətindən hamımız bəhrə aparırıq. Moskvadan bir reportaj təqdim olundu. Bir video materialımız əlbəttə var. Dini, tarixi filmlərdən bir epizod ki, onu inşallah bir fasilədən sonra sizə təqdim edəcəyik. Və bu əziz qardaşımızın söhbətləri ki, reportajda var idi. Hamılıqla inşallah hazırlaşırıq. Quds gününə, İmam Xumeyni rəhmətullah əleyhinin yadigarı olan günə. Ona görə ki, bu günlər təəssüflə İslam aləmində bir əhvalat baş veribdir ki, çalışırlar Quds məsələsini zəiflədələr və onu haşiyəyə qoyalar, onu qırağa qoyalar, onu müsəlmanların yaddaşından və həssaslığından uzağa çəkələr. Biz çalışmalıyıq ki, inşallah düşmənlərin bu hiləsinə məruz qalmayaq. Söhbətimiz Dr. Milani ilə davam edir.